Pablo Avrupa'nın yerine de çeşitli yetişeyim bana da çok çünkü herkes maraklı bir yer. Evet, evet, hemen böyle bir şey var. Ama her şeyi reklam ettiğiniz. Hemen ulaştınız. Çünkü hem de ona göre müstəqil düşünməz, biz onu adlandırırıq ki, o konkret bir media orqanında əməkdaşlıq edəmdir. Bu vaxtdaşlığı hazırladığı materialları müxtəlif media orqanlarını da çap elətdirə, yaya bilər. Onda bu belə çıxır ki, o ayda bir neçə dəfə belədirmi ki, o bir ayda 5 material çap edirsə və müxtəlif platformalarda yayımlanırsa, o 5 platformanın hər biri ilə ayrı-ayrılıqda müqavilə bağlamalıdır. Bir qanuna görə, bəli, jurnalist ya fərdi olaraq vergi ödəyicisi olmalıdır, ya da əmək müqaviləsi ilə əmək müqaviləsi olmalıdır, ya da mülki hüquq müqaviləsi. Yəni, bu üç formatın birində. Burada artıq tam sərbəst çalışan və yalnız işin gördükdən sonra materialını satan jurnalistə şans qalmış. Tutaq ki, biz siyasi işləri görürük və siyasi işlərdə adətən qohumları tutulan şəxsin, saxlanılan şəxsin qohumları deyir ki, mənim qohumu şəriblər və s. və ilaxı və ilaxı. Və mən o məlumatı verdiyim halda, bu o deməkdir ki, məni hansısa məsuliyyətə cəlb eləyəcəklər. Orada söhbət gedir istintakın əlində olan topladığı dosyalardan, dosyaya daxil olan sənədlərdən, o yayılmamalıdır. Amma onu elə ifadə ediblər ki, bütün məlumat ki, proseslə bağlı məlumat yayılmazsa. Bu artıq doğru deyil. Çünki jurnalistin hər zaman alternativ öz mənbələri ilə jurnalist araşdırması deyilən bir şey var. Jurnalist araşdırması apara bilər biz. Bir qədər əvvəl çıxışınızda toxundunuz Konstitusiyanın 10-cu maddəsinə ki, hər kəsin məlumat əldə etmək yaymaq hüququ var. Bu qanun bu mənada həmin Konstitusiyanın sözü gedən müddəasına zidd deyil, ciddirmi? Əgər ziddirsə, bununla əlaqədar Konstitusiya Məhkəməsinə müraciət etmək mümkündürmü? İnformasiya üzərinə qanunsuz məhdudiyyət qoyulduğu zaman istənilən şəxs onu məhkəmə mübahisəsi apara biləcək. Əlbəttə, o ayrı bir problemdir ki, bizdə məhkəmə mübahisəsi nə qədər effektiv olacaq və nəticəyə gedəcək, bu ayrı məsələ. Amma yekun olaraq təbii ki, Avropa Məhkəməsinə gedərsə, onun hüquqları 3-4 ildən sonra bərpa olunmuş olacaq. Media savadlığı məsələn, icra hakimiyyətin müəyyən etdiyi hansısa bir layihə şəklində mi sadəcə jurnalistlər savadlana bilər, yoxsa hansısa qeyd edə bilər? Məsələn, neytral deyincə, hansısa bir təşkilat, o vaxt ANS kanalı var idi. Özü bir studiya atmışdı, xüsusi olaraq, jurnalistlərə dəstək verir, kömək edir. Bu yenə davam edəcək. Belə bir institutlar, belə sistemlər, buna heç bir dəxli yoxdur. Sadəcə onu qanunlarla salınır ki, yəni bu təşkilat keçəcək və hər halda yaxşı mütəxəssisə dəvət eləyəcək, çünki imkanı var. Və jurnalistlər oradan maarifələ bilər. Amma digər alternativ hansı, məsələn, heç kim qarşı salına bilməz. Mən maddə 21 ilə bağlıdan istəyirəm soruşam. Birisi audio və vizual məlumatlar. Və burada qeyd olunur ki, yalnız o halda şəxsin dizi səsi yazıla bilər və videosu çəkilə bilər ki, ondan yazılı icazə alınsın. Mən bilmiyorum, ümumiyyətlə, mənə belə ağlabatan bir görülmədi bu şey. Bu şəxsi həyata aid məsələ olmalıdır. Bunun gizli çəkilməsi, hüquq pozuntusuna dairsə, bununla heç bir məhdudiyyət ola bilməz. Məsələn, biri oğurluğu cizli çəkib göstərir, yaxud da biri bir adam öldürür, cizli çəkib göstərir. İcazə versən adam öldürəndə sənin çəkimi deməyəsən. Əgər o çəkilibsə, o pozuntu. Ona görə bunun tətbiqi, baxın, çox yanlış olaraq bizdə Konstitusiya 2006 yazılı əsasında ancaq bu yanlışdır və bu düzəlməlidir.